Hə, bu günləri mayın 22 oktyabr 2017-ci il Qatırbatan gölünün qırağında Ramil, Elgün, Bəxtiyar, Mütüş, Gündüz və bir də mən, Sənan gəlmişik belə kollektiv olaraq burada bir piknik keçiririk. Hə, Gündüz bazardan bir çəpiş alıb. Hə, onu qəssabxanada kəsdirdik, elə bütün götürdük, gəldik. Neçə kilo oldu? 6 kilo. 6 kilo. Hə, qəşək indi Bəxtiyar bizə qəşək şalampır pişirir. Hə, indi keçidən də bilməm, özü menüsü bilir, bilir onu hazırlayır. Hə, sonra kabab çəkirik. Bu bizim araq. Araq çox götürmüşük, axırı yaxşı olsa yaxşıdır. Hə. Bu da bizim yeməyimizdir. Burada çəkirik. O şalampırı da göstərin. Bu bizim yeməyimiz. Bastırma. Hə, ay gündüz. Da indi çəkirik də nə elə deyirlər bur. Toy deyil, nə də bir konsert deyil. Hə, yığacam bir videodur. Bir dəqiqə 30 saniyəmizi çəkmişik. Sən de nə al, nə kəsir bu işdən, nə deyirsən, nə ayıraq, bir təklif ver. Yox, yox, indi kimsə necə deyirsə deyin də yaddaşa düşsün. Gözəl piknikdir. Hə, deyir o da. Bu, bayızın gözəl günündə bir istirahat eləyək, məllim. Hə. Niyə yeyir, dayı? Yaxşısı budur. Hə, heç nə bəxtər. Allah canına sağ eləsin. Sən elə bizim həm kəndimizin, həm də elə yerimizin, obamızın fəxrisən. Səninlə həmişə fəxr eləyirik. Gözəl sənətkarsan, gözəl kitara ustasısan. Sənə müəllim də rayondan zəhmət çəkir. Hə, sağ ol, bəxtər. Sağ ol, Allah canına sağ eləsin. Həm oğlu Ramil buradadır, qocuru Ramil. Nə deyir? Ramil, süzürsən, ha? Hə, süzdüm, məllim. Süz, qaz, süz. Nə deyim, Allah canımızı sağ eləsin. Allah canımızı sağ eləsin, bizə həmişə mehriban eləsin. Allah. Püskün nə bu, elə? Elə gəy, eləsin, həmişə püskünün bu. Hə. Ağallardan son gündür, madə şəkərdən, heç dəsək. Biz fəxr eləyirik ki, təzə kətdənik. Gözəl kəndimiz var, gözəl cəmatımız var, gözəl elimiz var, obamız var. Həmişə belə kəndimizdə, kəndimizin cavanları həmişə belə gözəl işlərlə məşğul olsunlar. Yesinlər, içsinlər, hər şey yerində. Bəli, bəli. Hə, Bəxtiyar. Yəni biz kəndin, bizdən də yaxşı bu işi qurub qoşan kəndimizdə cavanlar var. Allah canı sağ eləsin. Allah canı sağ eləsin. Da indi biz elə bir, biraz yığcam elədik, nə? Yığcam elədik. Hə, Elgün, sən nəsə oradan danışırsan, amma səni özüm üzərincə xüsusi reklama götürəcəm. Sən üçün o deyil, üçün o deyil. Ya götürün, nənə, kim gözü götürün, mən mühət verəm. Hə, götürün, nüş olsun, Allah canımızı sağ eləsin. Məndən olsa şeyi dayandıra, çəkilişi dayandıra, sonra bir partiyədə çəkərik. O gündüz burada meyvə doğrayıbdır. O meyvəni yaxından çəkim. Axtarmış doğrayıb. Qəşək doğrayıbdır. Hələ üzümümüz alır. Almadı, mandalindi, armuddu, limondu, üzümdü. Xiyar şorabasıdır, çörəyimizdir. Allah şükür, hər şeyimiz var. Öyle gündüz değişmeyeceğim. Hadi bu suyu